Hazırda Azərbaycanda beynəlxalq istiqamətdə 5, yerli istiqamətdə isə 7 sərnişin qatarı fəaliyyətdədir. Bu qatarların artıq bir çoxlarında bələdçilər qadınlarla əvəz olunub. Əməkdaşımız Pərvin İsmayılova bu dəyişikliyin dəmir yolumuza hansı töhfələr verməsi ilə maraqlanıb. Azərbaycan Dəmir Yollar Qapalı Səhmdar Cəmiyyətinin Sərnişin Daşımalar Departamenti tərəfindən sərnişinlərə göstərilən xidmət səviyyəsinin yüksəldilməsi istiqamətində bir sıra tədbirlər həyata keçirilir. Bunlardan biri də qadın bələdçilərə üstünlüyün verilməsidir. Artıq beynəlxalq və yerli istiqamətə hərəkət edən bir çox qatarlarda bələdçilər qadınlardan ibarətdir. Bəs bu bələdçilərin iş prinsipi sərnişinləri qane edirmi? Bu suala cavab tapmaq üçün bir qədər dayanıb Bakı-Ağstafa-Qazax qatarının platformaya verilməsini gözləyirik. Kişi bələdçiləri var idi, yəni ona ürək sözlərini də nəyisə deyə bilmirdin. İndi qadın bələdçiləri olmağa çox sevinirik. Xidmətə, təmizliyə. Əlbəttə qadınlar yüksək olur həmişə. Çünki qadınlar təmizliyi sevirlər. Natəmizlik var idi, amma indi çox qəşəy, mənim çox xoşuma gəldi. Bu da Bakı Dəmir Yolu Vağzalının bir gecəsi. Bu gecənin çətinliklərini yaşayanlar arasında isə vaqon bələdçiləri də var. Çünki onların işi bu andan etibarən başlayır. Hazırda biz Bakı, Ağstafa-Qazax qatarının qarşısındayıq. Qatar bir neçə dəqiqədən sonra yola düşəcək. Bəli, bu da 8 saylı vaqon. Bizim biletimiz bu vaqonadır. Gün ərzində təqribən 300 sərnişinə 15 xanım bələdçilik edir ki, onlardan biri də Gülşən xanımdır. Gecədən xeyli keçməsinə baxmayaraq, o hələ də iş başındadır. Regional üsustan sərnişinlər isə yeni qatar bələdçilərindən razılıq edirlər. Problem yoxdur, hər şey qaydasındadır. Qadınlar təmizkarlığa çox gözəl qiymət verir, hər şey səliqəli saxlayırlar. Bizə də olazım, səliqəli olsun. Bu dəfə yox, ondan qabaq dəfə gedəndə təzyiqi qalmışdı bir yoldaşın, ona işdi bir yardım göstərdilər. Lazım olan dərmanlardan istifadə elətdirdilər. Bununla da keçib getdi. Onun cəmi 28 yaşı var. Bir oğul anasıdır Gülşən. Danışır ki, hər iki gündən bir, 5 yaşlı oğlunu anasına həvalə edib, qatarda gedən sərnişinlərə bələdçilik etmək üçün bura üst tutur. Bələdçi olmaq şərəfdir. Özümə şərəf bilirəm ki, bu vəzifədə işləyirəm. 2 gün yolda olaram, müxtəlif insanlarla üz-üzə gəlirəm. Belə çətinliyi də olur, asanlığı da olur. Gələndə yəni həyəcan var idi, sonra yavaş-yavaş öyrəndim. Deyir ki, sərnişinlərə göstərilən xidmət mədəniyyəti yüksəldilsə də, sərnişinlərin bələdçilərə qarşı göstərdiyi diqqət və münasibəti dəyişməz olaraq qalır. Əsəbi insanlar olur. Yəni, bir sual 5 dəfə də verirlər, 10 dəfə də verirlər. Yəni, biz də səbirli olub, ama 5 dəfəyə də 10 dəfəyə də cavab veririk. İşimi sevirəm, deyir. İndi də işdən çıxmaq istəsəm, çıxa bilmirəm. Həm kollektivə öyrəşmişəm, həm işimə, həm də insanlara. Bu yol uzundur. Uzun olduğu qədər sən demə, bələdçi həyatının maraqlı dəqiqələri də var. İlk 15 dəqiqə ərzində biletlər sərnişinlərdən yığılır. Artıq növbəti stansiyaya çatırıq. Hazırda biz Bakıdan yola düşən qatarın Biləcəri stansiyasındayıq ki, burada da qatar minik davam edir. Çoxları qatar bələdçilərinin gələcəkdə hansısa bir uğurunun olmadığını zənn etsə də, Səndimə qatar rəisi olmağın da yolu bələdçilikdən keçir. İlahi Kərimova belə deyir. Biz dəmir yolla gələndə birinci bələdçi işləyirik. Sonra işimizdən yəni, razı qalanda bizi rəis təyin edirlər. Mən öz işimdən çox razıyam. Biz çalışırıq ki, sərnişinlərə göstərdiyimiz xidmətdən razı qalsınlar. Bizim son dayanacağımız Hacı Qabul stansiyasıdır. Amma onların hələ də 8 saat yolu var. Yolunuzun uğurlu olması arzusu ilə Pərvin İsmayılova, Zaur Səfərov, Space.